Bura kral qəsri deyil, Virginia ştatının uşaq meydançasıdır. Amma Emily Eaton şahzadədir. Bu şərəfi balaca Emilyyə bu yaxınlarda heç bir dövlətə məxsus olmayan ərazilərdən birini özünə götürən atası Jeremiah verib. Uşağa demək olmaz ki, filan arzuyə heç vaxt çata bilməzsən. 6 yaşlı uşaq olaraq onun arzusu şahzadə olmaq idi. Mən də dedim ki, ola bilər. Bild müddət apardığı axtarışlardan sonra Hitən Misirlə Sudan arasında Bir Tavil adlı ərazinin heç bir ölkəyə aid olmadığını aşkar edib. Bu ilin əvvəlində isə o həmin əraziyə gedərək uşaqları ilə birlikdə hazırladığı bayrağı oraya sancıb. Recently is the last 5 or 6 years. Bish altı bundan əvvəl Rusiyanın sualtı gəmisi şimal qütbündə bayrağını dənizin dibinə yerləşdirdi ki, oradakı enerji resursları ona məxsus olsun. Bayraq yerləşdirmək bunun qaydasıdır. There's a pretty good niche in the question of the kingdom named after Sudan in the northern Sudan. He says that the envoy of that kingdom has rented an office in Washington and will soon begin negotiations with Sudanese and Egyptian representatives. We will help the children there because there is no food shortage in Africa. He states that we will plant a big garden there. Emily'nin krallıq iddialarına baxmayaraq, beynəlxalq ekspertlər və siyasətçilər yeni millətin həmin yerlərdə yaşaya bilməsinə nikbin baxmırlar. George Washington Universitetinin hüquq professoru Edward Svein. Əslində o, həmin ərazinin heç bir dövlətə məxsus olmadığını düz deyir. Lakin bir bayraq asıb selfi çəkdirməklə iş bitmir. Ərazinin tutulması əsas şərtdir. Richmond Universitetinin Nesila Capalicio Yaxın Şərq üzrə siyasətçidir və Misri daha yaxından öyrənir. Digər dövlətlər və BMT həmin ərazini dövlət kimi tanımasalar, bu dövlətin mövcudluğu mümkün deyil. O Afrika Birliyi ölkələri ilə əlaqələr quracağını deyir. Lakin mən düşünmürəm ki, hansısa Afrika dövləti Virginia ştatından gəlib ərazinin ona məxsus olduğunu deyən biri ilə müzakirələrə girsin. Sudan siyasəti və tarixi ilə məşğul olan Maqdi Gizuli Skype vasitəsilə söhbətində bunları deyir. O həmin əraziyə daxil olanda dövlət onun ardınca gələrək ona vergi tətbiq etməyə yazıb oradan qolmağa çalışacaq və ərazidə nəzarət quracaq. Balaca şahzadə Emil mühacirətdə hökmranlıq edərkən atası dövlət qurmaqla məşğuldur. Vaşinqtondan nərinə çağırdığı Amerikanın səsi.